da balık. Lezzet değil lezzet. Ama hepsi kazanımız büyüktü. Leblaguşa. O da inşallah meyve rakları kurtarır. İnşallah tapu getirirler. Mıklı yağsınız. Temiz barcum. Kakam. Elmanı barcum. Bakın. Çiçek. İş geçsin. Öz dağlarımızın öz suyu. Orijinal. Cennetti. Cennet mükanlı. Bakın. Cennet mükanlı. Elmanı. Orada tutacak var ya kadın ama. Ağrı koymuşsun. Göyçü mahalı kimidir. Cennetdir kardeş, cennet. Ona döşer rahila. Salamun aleyküm dostlar. Her birinizi akşamı xeyir olsun. Qəşək bizdə qaban ətindən kebab. Allah uşaqların canını sağ eləsin. Hər biri əziyyət çəkdiyi ovçumuzdur. Salamlayıram hər birinizi qardaşlar. Gün o gün olsun Şuşada. Gedək belə yeyib içək. Gözəl gün keçiririk. Gözəl həyatdır. İnşallah Allahın köməkliyinlə hər şey qutarıb. Allah qoysa gecə vaxtıdır, yoxsa görsələrim gözəl bir məkanda gözəl yerləri çəkib sizə təqdim edəyərdim. Öpürəm sizləri, bağırma basıram. Yaşasın Azərbaycan. Sağ olun. Gözəl məkan. Kamil. Ölmədik bu gün də gördük. Bax, Kamil. Can ay yetim denen can. Azərbaycan xalqına salam verirəm. Can ay yetim can. Maşallah.